tell me that I'm never gonna make it. They want me to do something that could make sense. They hate when I keep dreaming I'll be famous. But I don't give a fuck, I'ma keep chasing. I got all this potential. Merhaba, Kınsızlar'ın reklamlaş kanalının izleyicileri. Yeni Yasamal'dan selamlıyorum sizi. Yeni Timer'dan çıkmış Ela proyekti olan bir mənzil təqdim edəcəm. Olduqca ideal qiymətə təyin edilib və super təmir edilib mənzil və təmirdən sonra yaşayış olmayıb. Hal-hazırda xoğuz səsindəyik mənzilin. Mənzilimiz 100 kvadrat ölçüdədir, sənədi çıxarışdır, yəni kupça. 12 mərtəbəli yeni tikili binanın 9-cu mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa 1-ci şifa düzəlib bu mənzil. Yəni qanunun 3 otaqlıdan heç nə ilə seçilmir. Bütün otaqları ayrı-ayrı loftdadır. Hamısının giriş və çıxışı koridordan və bütün otaqlar 1-ci şifa şıxlanır. Hamısının ayrıca pəncərəsi var. 2 sanuzeli var mənzilin. Otaqların yerləşməsini izah edeyim sizə. Giriş qapısını görürsünüz. Giriş qapısından sonra birinci bizi qarşılayan qonaq otağıdır. Daha sonra mənzilin kiçik ölçülü sanuzelidir. Yataq otağıdır. Bir yataq otağı buradadır. Burada mənzilin mətbəxi yerləşir. Əsas yataq otağı burada yerləşir. Burada isə mənzilin böyük sanuzeli yerləşir. Mənzilimizin skvazma proyekti var. Həm binanın həyat yanı sahəsinə, həm də arxa tərəfə baxışı var. Hər iki tərəfdən qarşısı açıq gün düşən bir mənzildir. İlk öncə başlayacağım mənzilin qonaq otağından. Koridorda döşəmədə granit döşəmədən istifadə olunub. Tavanda isə modern spotlardan istifadə olunub. Hündürlüyü də kifayət qədər ideal olan bir mənzildir. Və daxil oluruq mənzilin qonaq otağına. Olduqca geniş ölçülü bir qonaq otağı var. 100 kvadrat ölçülük mənzilə görə kifayət qədər geniş və rahat bir proyekt olan bir mənzildir. Sənədi çıxarışdı, bir daha qeyd edirəm. 2 balkonu var mənzilin. Həm biri qonaq otağında, digər isə yataq otağı və mətbəxin qarşısını əhatə eləyir. Qonaq otağının ölçüsünü görürsünüz. Kvadrat ölçülü bir qonaq otağı var. Əşya planlamasına olduqca ideal bir qonaq otağı var. TV internet çıxışı burada yerləşdirilib. Qonaq otağında rahatlıqla 8-10 nəfərlik yemək masası yerləşdirə bilərsiniz. Yumuşaq mebel dəstinizi isə bu istiqamətdə rahatlıqla yerləşdirə bilərsiniz. Qonaq otağının tavanında lüstur, gizli şıx və modern spotlardan istifadə olunub. İndi isə mənzilin əsas yataq otağı ilə tanış edəcəm sizi. Yenə kvadrat ölçülü bir otaq, geniş bir otaq. Skvazmoy proyekti var, bir daha qeyd eləmək istədim. Bütün otaqlarda pərdə quraşımına qədər hər şey, bütün aksesuar quraşımı yekunlaşmış vəziyyətdədir. Otaqların döşəməsində Türk istehsalı laminatdan istifadə olunub. Yenə burada da tavanda əla bir LED lüstur. Bura şıxlandırmalar, gizli şıx və spotlardan istifadə olunub. Yataq dəstinin, 2 nəfərli yataq dəstinin yerləşməsi bu istiqamətdə nəzərə alınıb. Burada isə mənzilin TV internet çıxışı, otağın TV internet çıxışı yerləşdirilib. Kondisioner çıxışlarına qədər hər şey nəzərə alınmış vəziyyətdədir. Bir böyük balkonu da mənzilin burada yerləşir. Olduqca böyük ölçülü balkonlardır. İndi isə sizə mənzilin mətbəxini təqdim edəcəm. Koridordakı qranitlər burada da davam elətdirilir. Əla növ, əla teksturalı qranitlərdən istifadə olunub. Modern bir mətbəx mebeli yığılıb, Türkiyə istehsalı akrildən istifadə olunub. Mətbəx mebelinə aid bütün aksesuar tam olaraq quraşdırılmış vəziyyətdədir. Dəstəksiz mətbəx mebelidir. Qaz aspirator tam olaraq quraşdırılmış vəziyyətdədir. Gördüyünüz kimi mətbəx mebelinin alt hissəsində gizli şıx şıxlandırmadan istifadə olunub. Mətbəxində pəncərəsi ayrıca olaraq var. Soyuducunun yeri sağ istiqamətdə nəzərə alınıb. Burada isə mətbəxin TV internet çıxışı yerləşdirilib. Tavanda da yenə LED lüstur və modern kili spotlardan istifadə olunub. Keyfiyyətli otaq qapılarından, otaq qapı dəstəklərindən istifadə olunub. Qara rəngdə elektrik qutuları quraşdırılıb. Burada isə mənzilin ikinci yataq otağı yerləşir. Gördüyünüz kimi bu yataq otağı da kifayət qədər geniş bir otaqdır. Yenə burada da pərdə və bütün aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Mənzilin sliz sistemi kombidir. Burada da 2 nəfərli yataq dəstinin yerləşməsi nəzərə alınıb. Qarşı tərəfdə TV internet çıxış. Tavanda yenə LED və LED lüstur və modern spotlardan istifadə olunmuş vəziyyətdədir. Əla teksturalı, Türkiyə istehsalı aboylardan istifadə olunub.
Mənzilimizin iki sanuzeli var. Biri, hər ikisi qarşı qarşıya yerləşir koridorda. Bir sanuzeli buradadır. Digərindən daha böyük ölçülü bir sanuzeldir bu. Xırda tamamlama işləri qalıb burada. Sadəcə şaxtanın qapağı yerləşdirilməyib və suşulqa yerləşdirilməyib. Duş aksesuarları belə bir çıxlı yüzlüklə moydadır. Quraşdırılmış vəziyyətdədir. Qarşı tərəfdə isə mənzilin kiçik ölçülü sanuzeli yerləşir. Yenə bu sanuzeldə də tam olaraq aksesuar quraşımı yekunlaşmış vəziyyətdədir. Buranda döşəməsiz döşəmədir. Tavanda isə asma tavandan və LED spotlardan istifadə olunub. Kifayət qədər keyfiyyətli təmiri var mənzilin. 100 kvadrat ölçüdədir. 12 mərtəbəli yeni tikili binanın 9-cu mərtəbəsində yerləşir. Yeni yasamalda inşaatçılar metrosundan maşınla təxminən 4-5 dəqiqəlik məsafədə yerləşir. Bəyaz marketin yaxınlıq istiqamətində yerləşir. Bütün infrastrukturlarla zəngin ərazidədir. Məktəb və digər yaşa obyektləri yaxınlığında yerləşir binanın. Mənzilimiz 100 kvadrat ölçüdə sənədi çıxarış olan bir mənzildir və start olaraq təyin edilən qiymət 172 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rekayəmlak.